Bismillahirrahmanirrahim. Esselamu aleyküm ve rahmetullah. Allah ibadət itaatlərinizi qəbul etsin. Oruc namazlarınız Allah dergahında qəbul olsun. Dünən çox gözəl bir veriliş oldu. Çox gözəl mövzuya toxunduq əziz dəyərli ustadlarımızla. Bugün yenə də sizin xahişlərinizi nəzərə alaraq və bizim təkidimizi nəzərə alaraq əziz dəyərli ustadımız yenə bizləndir. Mircəfər ağa yenə bizləndir inşallah. Təkid mənə aid deyil, ha, Hacıya aid deyil. Özüm gəlirəm. Yəni. Bəli, yəni bu iki, bəli, biz iki nəfər zaten varıq. Təkid elə Hacıya görə dedim. Sağ olun. Salam Hacı can, xoş gəlmisiniz yenə. Çox sağ olun. Çox təşəkkür edirəm sizə ki, vaxt ayırdınız, gəldiniz. Allah köməyiniz olsun. Təşəkkür. Allah sizə Seyid, salam əleykum və Salam aleyküm rəhmətullah. və rəhmətullah. Biz daimi qonaqlar, Ev sahibi ev görürsən, sahibiyik. Hacı qonaq. Gedəndə mənə yaxşı yola salarsınız. Mütləq. Dünən Həzrəti Adəm peyğəmbərin əhvalatından neçə ibrət danışdıq burada Salavat. Və Həzrətin deməli həyatı ilə bağlı bir neçə önəmli məsələ qalıb ki, ona toxunmalıyıq. Əlbəttə kim hansı mövzunu bu mövzuda hansı mövzunu istəsə ona toxuna bilər. Amma burada əsas məsələlərdən biri, qalmış məsələlərdən biri ümumiyyətlə Allahın vəlisinin önəmi nədədir? Qısa toxunarıq ona. Sonra keçərik cənnət məsələsinə. Allahın vəlisinin önəmi nə qədərdir? Yəni nəyə görə Allah Təbarək və Təala buyurur ki, sən mənim vəlimə ehtiram göstərməlisən, mənim seçdiyim şəxsiyyətə ehtiram göstərməlisən. Hətta sən ibadət etsən də, hətta mənə ən yaxın bəndə olsan da, hətta mələklərin piş namazı olsan belə, yenə də bu kifayət deyil. Yəni Mütləq- sözü bəndəmə hörmət eləmirsənsə, Bəli, sən Qəbul deyil. qəbul deyil. Bu mövzunu istəyirəm Hacı. Hətta üzr istəyirəm. Keçən dəfə də imkan vermədi Seyid danışmağa. Estağfurullah. İki dənə molla mən Seyid təklədi. Biz elə ona görə sizi çağırmışıq ki, sizi danışdıraq da. Estağfurullah. Deməli, bəzən olub ki, bir zamanda iki dənə peyğəmbər olub da eyni zamanda. Allah Taala o vəlilik mövzusunda birinin vəliliyinin ki, o birisinə nisbət üstünlüyü olub, bu peyğəmbərin də vəzifəsi olub ona tabe olmaq. Bəli, Yəni, Lut əleyhissalam və İbrahim əleyhissalam. Həzrəti İbrahim, Harun peyğəmbərlə Musa Həzrəti peyğəmbər. Musa, ya məsələn Həzrəti Zəkəriyyə ilə İsa Həzrəti İsa peyğəmbər. İmamətdə də belədir. İmam Hüseyn əleyhissalam nə qədər ki İmam Həsən ağa sağ idi, qətiyyən müdaxilə Yəni o Allahın vəliliyinin o əhəmiyyəti mövzusunun böyüklüyü idi ki, hətta peyğəmbər də o görürsən o vəlilik mövzusunda o biri peyğəmbərdən itaət eləyirdi. Yəni biz deyəndə keçən dəfə danışanda dünənlər dedik, düzdür biz elə istəyirik mövzu sadə olsun da, elə hamı ümumi şeyləsin də biz məsələn Yox, bu sual çox verilir Hə. Hacı. Əsasən məsələn təvəssül mövzusunda da bu, şəfaət mövzusunda da bu sualla rastlaşırıq biz ki, yəni nəyə görə ki, məsələn biz hansısa bir Allah vəlisinə ya hansısa bir şəxsə, o da mənim kimi bəşərdir də filan, nəyə görə mən ona ehtiram göstərməliyəm? Nəyə görə məhz onun vasitəsilə mən Allaha yaxınlaşmalıyam falan? Bu suallar çıxır. Ona görə onun əhəmiyyəti bilinməlidir. Yəni Allahla mənim arama niyə başqası girməlidir? Bəli, bəli. o Allahın işidir də. Hacı, indi Seyid O öz mövzu, fikrini o deyər. mövzunu mən demirəm. Ümumiyyətlə vəlilik mövzusu. Məsələn, hədislərimizdə var ki, İslam 5 əsas əsasında qurulur. Namazdır, orucdur, həcdir, zəkatdır, ola bilsin indi o birisi. Biri də buyurur ki, vilayətdir. Sonra buyurur ki, bunların heç birisinə vilayət qədər Əhəmiyyət dəvət verilmir. olunmur. Hamısında rüxsət var da hədis deyir. Hamısında məsələn namaz qəsr qılına bilinir. Ayaq üstə də olmasa oturduğu yerdə də qılına bilir. Həcdir, ziyarətdir, pulun olmasa getməyə bilərsən. Oruclu xəstə olsun tuta bilərsən, tutmaya bilərsən. Amma deyir vilayət mövzusunda fərq eləmir. Səfərdə olsun, evində olsun, xəstə olsun, kasıb olsun, pulu olsun. Orada heç bir rüxsət yoxdur, heç bir keçicək yoxdur. Bu vilayət mövzusunda. O da onun üstünlüyünə görədir, əsaslığına görədir. Bir daha çox siz dediniz, sən bəzisi deyir, niyə mənlə Allahın arasında Vasitə olmalıdır. Hə, sən istəmirsən Allahla sənin aranda vasitə olsun. Sən görüm o vasitəni özün yarada bilirsən ya o şəraiti rabitəni yarada bilirsən, bilmirsən. Bir də bu mülk ki Allahındır. Allah seçib o elə bir belə deyək də, necə qərardadıdır da bu. Formaldır. Hətta məsələn deyir, in kuntum tuhibbunallah fəttəbi'uni yuhibbukumullah. Bir dəstə durmuşdu, deyirdi ki, biz Allahı hamıdan çox sevirik. Allah da Əraf surəsində də səhv eləmirəmsə, deyir ki, məni çox sevmirsiniz, mənim sevgimə, sizin sevginizə mənim cavabım budur ki, gedin Peyğəmbəri sevin, ona tabi olun, mən də sizi sevim. Mənim işim budur. Elə deyir. Allahın günənləri işarə edirdiniz. Allahın sünnəti, qanunu budur. Bu cürə yol qoyub. Özdə haqqı da var onu eləməyə. Çünki buranın işi mənim əlimdədir. Özdə mən səni demirəm ki, get Firona tabi ol, Nəmruda tabi ol, Yezidə tabi ol, enəsən, alçalasan, məsələn, şərəf itirəsən, izzət itirəsən. Mən əksinə sənin xeyrinə deyirəm. Ki, məsələn, ona qalanda biri deyə bilər ki, onun namazı nə üçündür, məsələn, mən niyə, məsələn, belə, qəlbim, məsələn, təmizdir də, məsələn, belədir, yəni mən, ya məsələn, deyir, elə 2 rəkat qılaram, bəsdir də. Bu biri var idi, rəhmətli o deyirdi, mən 2 rəkat qılıram, bəsdir. Deyirdi, niyə? Deyirdi, ibadət özü də qəşəng özü üçün dəlil düzəltmiş. Deyirdi, ibadət Allahın məbudluğun, bəndənin abidçiliyin sübut eləməkdən ötrüdür. Deyirdi, onun 2 rəkat bəs eləyirdi ona. Sübut elədim. Hə, sübut elədim mən. Məsələn, özündə böyük bir dənə dəlildir, böyük bir mövzu idi. Amma yox, Allah deyir ki, mən 17 rəkat istəyirəm. Qanunum da budur. Mən istəyirəm, bəli, sən Adəmə səcdə edəsən. Mən istəyirəm ki, məsələn, İnnallaha və mələikətə yusalluna ələ'n-nəbi ya eyyuhəl-ləzina amanu sallallahu aleyhi və səlləm təslimə. Və bunu tərcümə eləməyə ehtiyac yoxdur, hamı bilir. Bilirəm, indi Hacı Samir deyəcək tərcümə elə. İndi orada məsələn biri deyə bilər də, mən niyə görə kiməsə salavat deməliyəm? Allah deyir ki, mənim Mən deyirəm, mələklərim deyir, sən də deməlisən. Özü də ya eyyuhəl-ləzina amanu sallu, Bizdənsə deməlisən. Bizdənsə demə, səllu özdə və səllimu. Özdə nə tər deyir? Təslim olun onun müqabilində, bu əmrin müqabilində. Yəni o belə ümumiyyətlə dünya baxımından, ondan sonra ümumi ictimai baxımdan da, ondan sonra əqli baxımdan da onun heç bir problemi yoxdur. Yox, aydındır. Problemi də, məsələn, indi kimsə də o şəxsi fikridir, aydındır. Bir çox kiçik dairədə olan bir sözdür. Seyyidin də nə əlaqəsi? Samir indi iradını bildirəcəkdir, görə bildirsin. Yox, Hacı, buyurun. Yox, necə deyirdiniz? Yox, mən ümumiyyətlə o vəlinin əhəmiyyətinə çox vaxt onun üstündə qalmaq istəyirəm ki, yəni, məsələn, Allah Təbarək və Təala özü bir iş görə bilər də, özü heç bir vasitə olmadan iş görə bilər. Amma sırf vəlinin əli ilə bu işi görür. Məsələn, Həzrəti Musa Peyğəmbərlə bağlı deyir ki, sən əsanı vur daşa, daş parçalansın. O da Həzrəti Musanın vəliliyinə görə idi də. Sən əsanı vur dənizə, dəniz yarılsın. Sən bu işi gör. Sən, yəni Allah özü eləyə bilərdi də. Və ya o Talut məsələsində deyirlər ki, İb'əs lənə məlikə, Peyğəmbər sən bizə məlik seç. Qalə innəlləhə istəfahu. Peyğəmbər deyir, Allah seçdi. Yəni, o da ona vasitənin o tərəfdən bu tərəfi də bildirilir, bu tərəfdən o tərəfi də bildirilir. Yəni, əgər Allah deyirsə və iz tuhyil məvta biizni, sən dirildirsən mənim iznimlə ya İsa. Bu tərəfdən də Peyğəmbərdən sərkərdə istəyirlər, deyir Allah seçdi. Yəni əslində bir, ya məsələn o böyük təfsir ustadı deyir ki, Ənfal neçədir, 21, 22 deyir ki, ya eyyuhellezine amanu istecibu lillahi və lirrasuli izə dəakum lima yuhyikum. Əvəzliyi bir dənə gətirir. Allah və Peyğəmbər sizi diriltmək üçün dəvət eləyəndə ona cavab verin. Onlara yox. Ona cavab verin. Yəni Peyğəmbər istəyirsə elə Allah istəyir, Allah istəyirsə elə Peyğəmbər istəyir. Eyni şey. Bir də o gün Hacı ilə bir məclisdə idik. Göytəpədən Hacı İlqar Əziz Ustad çox gözəl bir açıqlama verdi bu məsələyə. Dedi ki, bir var qövsü nüzul, bir də var qövsü suud. Yuxarıdan enmə, aşağıdan qalxma. Deyir, Allah Taala ki, yuxarıdan marifi, idrakı, nemətləri, dini endirir, həyatı endirir, feyz verir. Ona daha asandı bizə nemət endirmək, ya bizə daha asandı ona tərəf qalxmaq? Təbii ki, ona daha asandı. Hə. Amma niyə özü birbaşa eləmir, vasitə ilə eləyir? Niyə özü hidayət eləmir? Peyğəmbərə deyir, deyir ki, mən sən istədiyimi hidayət eləyə bilməzsən. Mən gərək istəyəm. Amma sən hidayət elə. Bizə bir dəfəlik həyat verə bilər. Deyir, amma günəş gərək həyat versin, hava gərək həyat Su versin, həyat torpaq, versin. su həyat versin. Burada deyir, bizə dərs verir ki, mən ki bir dəfəlik hər şey eləyə bilərəm, nə vasitəyə möhtacam, nə bir şeyə, amma vasitə ilə eləyirəm, sistem belə qurmuşam. Sən oradan gələndə iddia eləsən ki, xeyr, Allah və mən vasitə filan lazım deyil. Elə şeytan necə qovdum, zadı qovan kimi də səni də qovacam. Ki, elə bizim mövzumuz budur da. Şeytan Allaha nəfs eləyirdi ki, bir dənə deyirdi ki, üçüncü şəxs almadı aramıza. Tamam Seyid, bəndənin Allah Taalaya birbaşa çıxmaq o iqtidarı da yoxdur axı. Hacı, o mövzu indi mən elə onu toxunmaq istəyirəm. Bax, Bəziləri bizə- elə düşünə bilər ki, biz iddia edirik ya İslam dini elə bir dindir ki, birbaşa rabitəni inkar edir. Xeyr. Məsələn, elə namaz bizi birbaşa Allaha bağlayır. Birbaşa Allah Söhbət Allahı vəliliklə gedir də. Ha, bəli, amma o məsələ yenə də arxa fonda deyil ki, vəlilik məsələsi yo, lazım deyil bizə filan. Xeyr, qətiyyən bu o mənada deyil. Hətta sən birbaşa Allaha, təbii ki, vəli ilə gəlib birbaşa səni Allaha Bu vəlilik qovuşdursun. mövzusu birbaşa Allahın bax baxın mən düzəliş elərsiniz də inşallah səhvlərimə. Səhv eləməyimə inşallah demirəm, amma yəni səhv eləyəndə sizin düzəltməyinizə inşallah deyirəm. Estağfurullah. Bizim səhvlərimizi düzəldirsən də, vəlilik adını da birbaşa qoyarsan ki, siz Allahın düzəldin. özünə məxsusdur da, elə deyil. Vəlilik birbaşa Allahın özünə Allahu məxsusdur. vəliyyüllezine. Allahu vəliyyüllezine amanu. Bəli, Yuxricun Allahın minəz haqqıdır. zulüm. O Allahın öz haqqıdır. Və biz bilirik ki, Allah Taala bəndələrində, məxluqatında, məsələn, Allah Taala Qurani-Kərimdə bir cürə təcəlli edib. Elə deyir, bu Qurani-Kərim Allahın bir növ təcəllisidir. Elə deyir, təcəllasıdır. Nişanəsidir. Nişanəsidir. Allah Taala özün orada bir növ, lap sadə dildə desək, Nümayiş özün bir etdirir. nümayiş Göstərir, elətdirir, bəli. tanıtdırır, yaxşı. Bu Allah Taala özün bəndələrində də o cürə tanıtdırır. İndi Allah Taala məsələn ən çox Quranda elmin nümayiş elətdirib. Allah Taala xilqətdə bir yerdə qüdrətini nümayiş elətdirib. Bunların hamısının ki sədrində, rəsində, başında Allahın vəliliyi, vilayəti dayanır. Allah Taala da o vilayəti, o vəliliyi də bəzi bəndələrinin bəndələrində nümayiş elətdirib, təcəlli ilə. Məsələn, ha əliyyun bəşərun keyfə bəşər, Rəbbuhu fihi təcəlla və zəhər. Bu əli bəşərdir, amma necə bəşər? Elə bəşərdir ki, Allah onda təcəlli edib, zuhur eləyib. Ya məsələn, yadınızda olsa sizinlə bir söhbətimiz var idi. Həzrəti Rəsulullahın mövludunda. Orada dedi ki, leysə kəmisli şey ki, Allahın o demək olar ki, belə deyək də sifətlərindən biridir. O özün hamıdan çox ən yüksək səviyyədə Həzrəti Rəsulullahda büruzə verib özün. Bəli, onun Allah da kimisi hə, yox. məndə Allahın vəli, Allah məsələn ola bilər məndə Allahın səxavəti bir formada büruzə versin. Hə, məsələn 1000 manat özüm üçün xərcləyəndə bir 2 manat da kim üçün xərcləyəndə 2 manatlıq səxavətim olsun. Nə bilim bir miqdar şücaətim olsun, bir miqdar mərhəmətim olsun. Amma vəlilik gələ məndə Neyniyə? Məsələn, xəlifətullah hamımız xəlifətullah üçün hamımız Vəlilik mükəlləfik. məhdud formada Məhdud formada məsələn o cürə, hə, hə, o özü verdiyi paylardır ki, bu miqdar. Amma Allahın öz həmin bayaq Seyid deyən Ayətəl Kürsüdə olan ayə Allahu vəliyyüllezine amanu. Özü də görürsüz deyir, iman gətirənlərin vəlisidir. Niyə və iman? Bu birislərin vəlisi deyil, bu birislərin də vəlisidir. İncəsə bunlar qəbul eləmir. Və bunlar götürür. Elə bil məsələn mən gəlirəm deyirəm kim gedir mənə iftara gedəyəm qonaq olağım. Yaxşı. Ay möminlər gəl, oruç tutanlar gəlin gedək. İndi o birisi gəlib desə mən də gəlirəm deməyəcəm gəlmə. Amma mən oruç tutan da bu iftara aparıram bunu. İndi o dəstə adamlar ki, bu mövzuda ləyaqətləri var, əməlləri ilə, filanları ilə, Allah Taala öz vəliliyini, öz vilayətini gəlib onlarda büruzə verib. Gözəl. Məndə də, səndə də, onda da bu özün o dərəcədə büruzə daşıya verib. bilmərik də. Bəli, Hər kəs özü də daşıya bəli, bilməz. daşıya bilməz. Gərək Bir də bu vəlilik şəxsiyyət məqamı özü bütün bu məqamların hamısından üstün bir məqamdır və özü çox bilirsiniz adı məsələn bu Əli əleyhissalam deyir ha, əmrlər göydən yağış damcıları kimi enir. Yaxşı, Bəli. Yağış damcıları kimi enir. O yağışın suyu pakdır, pakizədir, şəffafdır, zülaldır. Amma peyinin üstə düşəndə piskinə qalır. Üfunət artırır. Gülün üstə düşəndə Allah Teala bu o qədər şəffaf, o qədər zülal, o qədər böyük bir dənə mövzudur. Onu hər kimə vermir. Bəli. Və kimə də versə orada çirklənəcək. Bəli. Ona görə məsələn gətirir Adəmə verir, İdrisə verir, Nuha verir. Yaxşı. Bəli. Ondan sonra məsələn Həzrəti İbrahimə verir, Həzrət Rəsulullaha verir. Orada daha parlaq görükür. Bəli. Və bu özü də olar ki, deyir, məsələn mən niyə kiməsə başa əyməliyəm? Onlar əslində onların özünə görədir. Bəli. Onların xeyrinədir. O başqa bir mövzudur. Bu Allahda tapa bilməyəcək, Bəli. amma peyğəmbərdə tapa bilər. Bəli, bəli. Sən əleyhissalam bir kəlamı var, deyir, Allah Teala bizi bu surətə salıb ki, siz bizdən istifadə eləyə biləsiniz. Yəni əslində Allahdan istifadə eləyə biləsiniz. O Allah Teala özün hər yerdə bir form. Məsələn, bunu da deyim, ondan sonra siz özünüz söylərsiniz, biraz çox danışdım. Buyurun, Məsələn, bu Hacı, mövzuya narahat həmişə biz işarə eləyirik, əsasən Məhərrəmlikdə. Xanım Zeynəb salamullah əleyhanın o kullu ma rəəynahu cəmil. Hmm. Hə, bütün gördüklərimiz hamısı gözəllik idi. Ya ma, Rəeytu illə cəmil. illa cəmil, gözəllik. O gözəllik nə idi o yaralıların içərisində, ondan at dırnaqlarının altında kəsilmiş başlarda, nizəyə vurulmuş başlarda. Gözəllik nə idi? Orada Allahla bəndənin arasında bir işlər baş vermişdi ki, o gözəllik ki, Allah özü yuhubbul cəmaldır ha. Hani deyir gözəlliyi görürük. Yaxşı, innallaha cəmilun və yuhubbul cəmal. Kullu ma rəaynahu cəmil. Özü xanım Zeynəb demir ki, cəmalı gördük, deyir cəmili görürük orada. Elə deyil. Bəli. Gördüyümüzün hamısı cəmildir. O birisində də deyirlər ki, Allahu cəmilun yuhubbul cəmal. Deməli Allahın öz təzahürü idi. Maraqlı idi. Gözəllik orada şey olmamışdı. Gözəl özü olmuşdu. Yəni cəmil orada idi. Biraz tərcümə eləyəndə qarışdırıram. Ma rəeytu Allahın- illə cəmalən yox, ma rəeytu illə cəmil. Cəmilən. Gözəlin Allah özünü da gör. cəmildir. Yəni Allah özün orada İnnallaha yuhibbul innallaha cəmilun və yuhibbul cəmal. cəmal. Hə. O gözəl cəmil özü orada nə Allah eləmişdi? gözəldir, Təcəlli gözəldir. etmişdi. Təcəllası. Ha, İndi İmam Hüseynə niyə baş əyməyəsən? Gəl bir nəfər adam qoy ortalığa ki, Allah Teala o cəmil orada o cürə təcəlli eləsin. Gözəl. Elə deyil. Gözəl. Seyid əlavən var. Əlavəm yox, mən keçən bəhsdən biraz istəyirəm, Bir dəqiqə. keçən bəhsə əlavə edim vilayət məsələsindən fərqli olaraq. Ha, buyurun, Bir buyurun. dəqiqə Hacı. Seyid qoy danışsın az sonra. Yox, bu başqa mövzudur. Hazır bir şey dedim. Ya, deməli, bir insan ibadət eləmək istəyirsə, Allaha yaxınlaşmaq istəyirsə, mütləq və mütləq Allahın vəlisini qəbul etməlidir, yoxsa iblisin gününə qalacaq. Bu yekun burada. Yəni Allahın vəlisi həmin Allahın vilayəti. Vilayəti. Yəni Allahın Allahlığı. Bəli. O məsələn deyir ki, Rəhbərliyi, rəhbərliyi, Allahın liderliyi. Allahlığı və liderliyi. Ha, deməli, keçdik. Buyurur ki, və biz dedik, bütün bu olan işlərdən sonra, bəli, iblis səcdə etmədi, mələklər səcdə etdilər filan və biz dedik, ey Adəm, sən və zövcən cənnətə daxil olun və orada məskunlaşın. Bəli. Və istədiyiniz qədər onun nemətlərindən yeyin. Harasını istəyirsiniz? Amma bu ağaca yaxınlaşmayın. Əgər yaxınlaşsanız, zalimlardan olarsınız. Bəli. Yaxşı. Sonra buyurur, şeytan onları azdırdı və onların olduğu o məkandan onları çıxartdı. Və biz dedik, enin, yəni çıxın oradan, özü də bir-birinizə düşmən halda. Yerdə sizin üçün müəyyən vaxta qədər yaşayış vasitələri Əmtələr. və mətalar filan, o ruzilər filanlar hamısı olacaq. Burada Seyid, üzümü tuturam sizə. Allah Təbarək və Təala cənnəti yaradıb və Həzrəti Adəmlə Həvva anamızı oraya daxil edib. Bəli. Sual budur. Nəyə çatışmırdı onun? Nə istəyirsiz yiyin, için, gəzin. Yəni insanın ehtiyacı olduğu mənəvi və maddi nemətlər var da. Mənəvi nemət ki, Allah Həzrəti Adəmi yaradıb, ilk insandır, ilk peyğəmbərdir və onu həyat yoldaşını da yaradıb onun üçün. Mənəvi məqam verib ona, elm verib və üstəlik səcdə də əmr eləyib ki, mələklər ona səcdəyə. Yəni mənəvi baxımdan bütün nemətləri Həzrət Adəmə verib. Maddi baxımdan da onu cənnətə daxil eləyib ki, istədiyin formada, istədiyin qədər buradan. Nə istirdi Həzrət Adəm? Hacı buyurun siz. Mən bəzi şeyləri başqa surədən, Buyurun, ha, Taha surəsindən. Taha surəsindən. Aha. Amma hədisdə də deyilir ki, Adəm əleyhissalam sonra Allah Teala ona dedi ki, nə əcəb sən mənim sözümdən çıxdın, iblisin sözünə qulaq asdın. Adəm əleyhissalam üzr istəyəndən sonra deyir ki, mən inanmazdım kimsə sənə yalandan and içə. İlk and idi. Bu bir. İkincisi, məlum olur ki, Adəm əleyhissalam qəflətə düşüb. Yoxsa ayıq olsaydı, Allah Taala'nın əmri ilə şeytanın vəsvəsəsini ayırd eləyərdi. Orada bir anlıq qəflətə düşdü. İblis də belə yaxınlaşır. Taha surəsində Aha. 120-ci ayədə Oxuyun o ayələri zəhmət olmasa. Fəvəsvəsə ileyhi şeytan. Şeytan ona vəsvəsə elədi. Yox, üzr istəyirəm. Seyid, əvvəldən oxuyun o əhd məsələsini. O, Hə, o yanıqlı məsələdir də. aha. 115-də buyurur ki, "Və ləqəd əhidnə ilə Adəmə min qəbl." Öncədən Adəm əleyhissalamla əhd bağlamışdıq. Bəli. Fənnəsiyə, unutdu. Yəni, o qəflətə düşdü də. Və ləm nəcid ləhu əzma. Biz onda əzmkarlıq, möhkəm iradə görmədik. Yəni, bütün elmləri biləcək qədər tutuma malik olan, iradəyə malik olan bir şəxsin iradəsinə Allah Taala deyirsə, biz onda əzmkarlıq görmədik. Vay bizim halımıza yəni. Davamında ki, həmin o ayənin başqa formatı və qulna lil mələikə uscudu li Adəm. Mələklərə dedi ki, səcdə eləyin Adəmə, fəsəcədu illə iblisə əba. Bir dənə iblis imtina elədi, qalanları səcdə elədi. Sonra keçir fəqulna ya Adəmu. Dedi ki, ey Adəm. O mənəvi nemətlər. Allah Teala mənəvi nemətlərini tamamlayır Həzrət Adəm üçün. Hə, indi yox, bir məsələ var orada. Filan Bir məsələ var. Aha. Fəqulna ya Adəm, innə haza aduvvun ləkə. Aha. Bu sənin düşmənindir. Bu şeytan, Şeytan sənin düşmənindir. Və li zavcikə, xanımının da düşmənidir. Yəni burada əsl kimdir? Adəm əleyhissalamdır. Sonra xanımıdır. Fəla yuxricənnəkuma minəl cənnəti. Siz cənnətdən çıxartmasın, ha, amanın günüdür. Yenə xanımlar üçün. Yəni Allah belə eləyir, mən nə edirəm? Fəla yuxricənnəkuma minəl cənnəti. Siz cənnətdən çıxartmasın. Çıxartsa nə olar? Fətəşqa. Narahatçılıq başlayacaq. Nə narahatçılığı? Hacı, orada sizin mövzu və bayaqdan təkid etdiyiniz, dünəndən daha doğrusu təkid etdiyiniz mövzu. Gəlirəm, ora gəlirəm. Fətəşqa Adəmə deyir ki, sən bədbəxt olarsan. Həvvaya Hə, demir. o, baxın burada hələ Həzrət Həvvadan onun gözlənti Vəliyullah Həzrət Bəli, də Adəm idi Adəmlə də. danışır. Bax, fələm nəcid ləhu əzma. Aha. Onda əzmkarlıq görmədik. Həzrət Həvvanı demir. Sonra deyir ki, ya Adəm. Ona müraciət edir. Sonra fətəşqa. Sonra deyir ki, innə ləkə, sən cənnətdə elə bir nemətin var idi ki, çıxanda olmayacaq. Bir, əllə təcua fiha. Aclıq yoxdur orada sənin üçün. Əllə təcua məstər formasında gəlib də, feili məstər. Yəni məstərdirsə nəfi cins olur da. Yəni la cəva fiha. Allah heç bir aclıq Hə. çəkməyəcək. Və la təra, yəni və əllə təra. Heç bir susuzluq olmayacaq. Olmurdu orada. Və ennəkə la tazma'u fiha. Sən orada heç vaxt üşümürsən. Və la tədha. Heç vaxt yəni istidən bişmirsən. Yəni insanda iki dənə əsas narahatçılıq var. Bir daxili, bir xarici. Daxili narahatçılıq aclıq, susuzluqdur bir fərd üçün. Xarici narahatçılıq da soyuq istidir. Bunların heç biri yox idi cənnətdə. Yəni cənnət o bağ ki Adəm əleyhissalam üçün hazırlanmışdı. Orada belə deyildi ki, acırdı amma yeyirdi, doyurdu. Acmırdı amma yeyib ləzzət alırdı. Susamırdı amma o bulaqdan içib ləzzət alırdı. Soyuq deyildi ona amma ürəyi isti idi. İsti deyil idi amma sərin idi. Yəni bu dünyanın aclığı, susuzluğu, soyuq istisi əziyyətlədir də. İnsan onu aradan qaldıranda da əziyyətlə aradan qaldırır. O cənnətdə isə bunların heç biri yox idi. Bu bir. Əslində bu göstərir ki, həmin cənnət yer üzündə ola bilməzdi. Bəli. Çünki yer üzünün cənnətində Bu xüsusiyyət yox. aclığın olmaması yoxdur. Acırsan amma təmin eləyə bilirsən. Susuyursan amma təmin eləyə bilirsən. Burada isə deyir ki, sən burada acmırsan, susamırsan, amma yeyib ləzzət alırsan, içib ləzzət alırsan. Digər tərəfdən Deməli, axirət dünya cənnətinin xüsusiyyəti ola deyil. bilməz. Bəli. Xüsusilə bunu nəzərə almalıdır ki, indi sonrakı ayələrdə oxuyacaq ki, "Qul nəhbitu minha cəmiyan." İndi enin yer üzünə. Hələ yer üzü deyildi. İkinci tərəfdən isə axirət cənnəti də ola bilməzdi. Niyə? Çünki axirət cənnətinə şeytan daxil ola bilməz heç, üstəlik vəsvəsə eləyə bilməz və axirət cənnəti haqqında Quran-Kərimdə xulud ifadəsi var. Həmişəlik oradan çıxmaq mümkün deyil. Deməli bu elə bir yer idi ki, dünyadan çıxmaq axirətə daxil olmamaq yeri idi. Amma burada bir söz var. Buyururlar, bura bərzəxdir də. Dünyadan çıxıb axirətə də daxil olmuyor. Bu neytral zonaya nə deyirlər şəriətimizdə? Dinimiz bərzəx deyil. Buyurur, bu bərzəx suudi bərzəx deyildi, nüzuli bərzəx idi. Yəni insanın bu dünyadan qalxanda rast gəldiyi bərzəx deyildi. Gedəndə rast gəlmir, Gedən, gələndə. enəndəki bərzəx idi. Ona görə biraz axirət qanunları var idi. Aclıq yox, susuzluq yox, isti yox, soyuq yox. Amma biraz dünya qanunları vardı. Şeytan vəsvəsə edir ki, şeytan ora qədər gələ bilirdi. İndi bütün bunların fonundakı Adəm əleyhissalama Allah Taala bir tərəfdən deyir, sənin burada bu komfortların var. Aha. O bir tərəfdən də deyir ki, sən sözümdən çıxsan, bu ağacdan yesən, özünə haqsızlıq eləmiş olacaqsan. Bəli. Fətəkuna minəl zalimin. Zalimin. Bəli. Bunlar, yəni Adəm əleyhissalam bəlkə də, indi biz bilmirik, amma buradan gələn nəticə budur. Bəlkə də bu məsələləri yanaşı qoyanda belə anlama olur ki, Adəm əleyhissalam buradan qəflətə düşdü ki, mən Allaha bir şey eləmirəm ki. Allaha edəcək bir şey yoxdur ki. Mən Ha, buyurun, buyurun. söz deyə bilərəm. Estağfurullah. Yaşlı adam kimi. Siz söz deməyə çağırmışsınız. Dəvət eləmişsiniz. Bayaq Hacıda dedi o sözü ki, Həzrəti Adəmdə nə çatışmırdı. Bəli. İndi bir dənə məsələn də bir fikir kimi deyirəm, qəbul elərsiniz, elərsiniz, eləməzsiniz. Baxarıq da indi. Allah. Məsələn, biz deyirik ki, Allah Teala Həzrəti Adəmə dedi orada nə qədər istəsən ye. Bəli. Nə qədər istəsən gəlsin. Nə soyuq olmayacaq, nə isti olmayacaq orada. Yəni heç bir çətinliyin falan olmayacaq da. Allah da biz bilirik ki, insanın fitrətini mücəhəz eləyib kəmala çatmaqdan ötəri. Bəlkə Həzrəti Adəm o yaşayışında baxmayaraq ki, Allah Teala ona deyirdi, sən burada ye, burada qal, hələ burada məsələn gəzdə olanda belə Həzrəti Adəm bəlkə içərisindən gələn o səda ki var idi, ha, kamillik sədası, Əbədilik, əbədilik sədası, Onu o, hə, bəlkə onu orada görmürdü. Siz deyin ayəsini də mən oxuyum. Hə, hə. Bəlkə elə onu görmürdü orada. Daxildən Adəmi oradan çıxmağa vadar eləyən nəsə var idi. Belə deyək də bizim o sıxılırdı orada. Bəli, bəli. Çünki Allah məsələn mən deyirdim ki, hələ 15 il həddi buluq olum, ondan sonra əsgərlik çəkim, nə olum. Pak bir dənə insan idi, fitrəti Yəni deyirsiniz oradan çıxmaq istəyirdi. Hə, bəli. Amma burada Yəni- başqa cür gəlir də. Yəni çatışmayan Hacı ki bayaq dedi Həzrəti Adəmdə nə çatışmırdı məsələn oradan çıxdı. Bəlkə o şeylər. Amma- Xüsusən də o şeytan ki deyir ha, hələ durlu ki əla şəcərətil Hə, onu xuldu və demək istəyirdim. mülkün la Mülkün la yəbla. Hə, sənə mən əbədiyyət ağacına və aradan getməyən bir mülkə. Bu da birbaşa Həzrəti Adəmin fitrəti ilə üst-üstə düşürdü Elə, axı. ha, çox gözəl nöqtədir Hacı. Bu indi elə həmin ayə gəlir onun ardınca. Hacı. Yaxşı. Aha. Amma siz onu başqa cür deyirsiniz. Demək istəyirsiniz ki, Adəm əleyhissalam düşünürdü ki, buradan çıxsam əbəd olaram. Bəli. Yox, Amma burada başqa axtardığı cür bir deyil. şeylər var. Axtardığı bir şey var idi. Deyir, ki, orada Təvəsvəsə görmür. iləyhi şeytan, şeytan vəsvəsə elədi. Qalə ya Adəmu, belə vəsvəsə elədi. Həl ədulluka əla şəcərətil xuld. Xulddan məqsəd əl-xuld. Yəni bu cənnətdə xuld da, cənnətdə əbədilik də. Onu demir. Olsun. Yox, hə, Və olsun mulkin amma- la yəbla. Hə, olsun. Yəni məsələn Yəni- Həzrəti Adəmin fitrətən daxilində bizim dediyimiz ürəyində ki Allah o əmanət qoyub həmin fitrət, fəzilət, üstünlük, kamillik, İlham verib də ona bəli. İlham verib ona. Həzrəti Adəm onun dalıcan gəzirdi. İndi Çə xoşət cavabı əz o çetərani, çeləntarani kimi də o burada olsun, orada olsun, o fərq eləmir. Onu Camaat nə bilsin gəzirdi. ki, Hacı Əhliman nə dedi orada? O heç camaat üçün deyir, öz aramızda idi. Hə. Yəni təki mən o əbədiyyətə qovuşum. Mən o kamilliyə qovuşum. İndi bu əbədiyyət istəyində iki şey var da. Bir budur ki, Adəm əleyhissalam qəsdən oradan yedi ki, çıxıb əbədiyyətə qovuşsun. Bəli. Amma buradan belə çıxır ki, orada əbədiyyətə qovuşmaq istəyirdi. Yəni şeytanın ona vəsvəsəsi bu idi Şeytan ki, ona demir, yeməsən o fərq çıxacaqsan. eləməz. O fərq eləməz. Şeydə o fərq eləməz. Şeytan ona demirdi ki, ye çıx burdan. Ya da Həzrəti Adəm Deyirdi, oradan yesən çıxmayacaqsan. Əbədi yesən buradasan. çıxmır. Yenə də əbədiyyətin dalıcan gedirdi də bu. Oradan çıx. Bir də o, Yəni- orada müştərək yox heç. Hə, hə. Amma əbədiyyətdən məqsəd hansı idi? Həmin o cənnətdəki Yəni onu qoyaq əbədiyyət. qıraqda. Fərq eləməz ki, ay şey. Yəni mənim mən- daxilim, bax mənim məsələn, bax mən o fərq eləmir mövzu. Müqəddəs Ərdəbili deyir, amma yeməyi heç vaxt dadım bilmədim. Yeməkdə məqsəd rəhmət Allah rəhmət. Sən Miskinlik gedir. Sən sabah axşama iftarımız nə olacaq, onu fikirləşirik, fikirləşmirik yaxşı. İftarımız da var, orucumuz da var, duamız da var, zikrimiz də var. Amma o yeməyin də da. Məsələn indi məni biri çağırmışdı iftara, getdim Allah qəbul etsin. Belə hər şey qaydasında idi. Birdən Eşitdim, hə. Birdən məsələn gətirsəydi bir dənə pendirlə çörək qoysaydı mənim qabağıma. Məsələn mən elə indiki kimi danışacaqdım. Onun uzaqbaşı nə qədər deməsəydim, dedim, Allah qəbul eləsin. İftar idi də. Mənim bildiyim qədər sizin əksər iftarlar elə pendir çörək idi. Ona görə narahat O olmazdınız. şeyə görə, yox, mənəviyyata görə Mənim deyil. bir gündə yediğim bir xurmadır. O yəni mövzu nədir burada? Mövzu budur ki, bu adam yeməyib yeməyə görə, yeyib ancaq o məqsədə çatmağa görə. İndi Həzrəti Adəm burada mövzusu. Məsələn o həmin ordadır, yoxsa qıraqdadır. Məsələn bu qonşu kənddədir, ya bu şəhərdədir, fərq eləmir. Təz ki mən o daxilimdən gələn istək ki O var. ruhiyyəsi ki, Hə, onu o istəyirdi. ruhiyyə, onun ki o vücudu var, Allah xəmri yoğuranda onu elə yoğurub ki, bu adam neynəyən kimi, məsələn, Kamillik xoşlayır, Hə, hə, əbədilik xoşlayır. o ora çatsın. İmam Rıza əleyhissalamın o hədisi də onu bildirdi ki, bu peyğəmbər nəsli əhli beytinə məxsus ağac idi o. Adəm əleyhissalam ondan yedi. Elə bil ki, buna bənzəyir ki, məsələn vəzirdir, padşahın taxtında oturmaq istəyir. Onda da cəzalandırırlar ki, sən burada otura bilməzsən. Bu o demək deyil ki, sən iyrənc iş görmüsən. Bu o deməkdir ki, hələ qalıb amma qalxırsan. Yəni Biraz tez gəlmisən, get səbr elə. Deməli, Mən bu bir şey mən burada Aha, deyirəm, buyurun. Həzrət Həvva nənəmizi qoy mən müdafiə eləyim burada. Bəli, buyurun, buyurun. Baxın, Bismillah. 115. Bismillah. Və ləm deyir ki, Bilirsən hələ. və ləqəd əhidnə ilə Adəm. Adəm və Həvva demir. Ümumiyyətlə Həvva xanım adı gəlməyib Quran-Kərimdə. Zavc gəlib də, yəni yoldaşı. Bu Biraz bir. da səmimi gəlir. Fənəsiyə unutdu. Fənəsiya demir, unutdular yox. Bu iki. Və ləm nəcid ləhu azma, ləhuma demir. Adəmdə, Adəm əleyhissalamda həzm bu üç. Sonra uscudu li Adəm. Adəmə səcdə eləmək. Fəqulna ya Adəm innə hazə aduvvun ləkə və li zavcikə. Sənin tüfeylində ona. Bəli. Yasında var. Alə məhədlik Bəli, bəni Adəm. Adəm. Allah təbudur şeytan. İnnehu ləkum aduvvun mubin. Hə, bu düzdür. Həvva ilə də düşməndir. Orada mövzu vilayət mövzusudur. Bilirəm, mən- Bir dənə üzr istəyirəm. Qalıb ayələr elə, Hə, hə. yox, ona qarışmıram. Həzrəti Yusufun Quranda nə boydadır cəryanı. Ləqəd qəssəsin Əhsənəl əleykə qəsəs. əhsənəl qəsəs də deyirdi Allah Taala. Amma görürsən Həzrəti Yusufun heç bir yerdə anasından söhbət getmir. Yox. Yoxdur ki. Getmir, bəli. Niyə? Çünki Həzrəti Yusufun dastanının mövzusu onun ailə tərkibin ya məsələn də metrikasının, pasportunun mövzusu deyildi. Tərcüməhal mövzusu deyildi. O Allahın vilayətini gətirib yer üzündə. Orada da ananın dəxli yox idi. Hə. O Amma amma aktual eləyirlər axı. Baxın deyirlər ki, o yoldan çıxartdı və bu baxın Yox, yox, mən bir yox. məsələni qeyd eləyim. Nənəmizə böhtan Bax, biz atırlar. ruhanilər, indi tələbələr Bəli. və dindar kəsim elə düşünməməliyik ki, məsələn, ölkəmizdə, xalqımızın arasındakı dini təfəkkür elə bizim təfəkkürümüzdür. Xeyr. Doğrudan faciəvi fikirlər var. Yəni çox belə elə fikirlər var ki, adam dəhşət və o fikirləri, o xürafatları elə qəbul ediblər ki, bəlkə heç bizim o qədər imanımız yoxdur həqiqətlərə. O dərəcədə. Ona görə mən bunları qeyd edirəm. Bəli. Buyurur fəla yuxricənnəkuma. O da dinə məhəbbətdən gəlib ha. O dinə məhəbbətdən Necə? gəlir də. Yəni o ki, məsələn, bizim bəzi xurafi fikirlər var millətimizin arasında dini mövzularda. Ola bilər o xurafatı yeridən düşməncəsinə yeridib. Pis niyyəti olub, yaxşı niyyəti olmayıb. Amma avam cəmaatımız olub. Ondan sonra məktəbi olmayıb, maarif olmayıb. Elə onu din kimi qəbul O aydındır, bəli, o aydındır. O aydındır. Yəni dinə məhəbbətindən onu qəbul edir. Sən onu deyən nənə ki, Həzrəti Adəm, Həzrəti Həvva da vəsvəsə eləyib ya filan iş, o dinə düşmənçiliyindən onu deməyib ki. Yox, biz onlara etiraz eləmirik ki, o fikirləri ortalığa atanlara etiraz edirik ki, Quran-ı Kərimlə, hədislə düz gəlmir. Fəla yuxricənnəkuma minəl cənnə, ikinizi cənnətdən çıxartmasın. Fətəşqa. Sən əziyyət çəkəcəksən. Sən əziyyət. Məlum olur ki, günah deyildi. İndi biz orada əqlani günah idi, şəri günah deyildi. Məlum olur ki, yüklənir Adəm əleyhissalam. Hətta Həzrət Həvvanın da oradan çıxmasında o günahkar sayılacaq. İnnə ləkə əlla təcüə fiyyə və la tə'ra. İndi burada bilmirik Həzrət Həvvada da o şəkildə idi, aclıq, susuzluq yox idi ya yox. Ləkə və ennəkə la tədma fiyyə və la tə'ra fəvəsvəsə iləyhi şeytan. Bizdə bu Bəqərədə deyir ki, fəəzəlləhumə şeytan. Şeytan o ikisinin ayağını büdrətdi. Tahada deyir ki, fəvəsvəsə iləyhi. Adəmi Həzrəti Adəmin belə deyək də o təzəzzülü, yəni sürüşməsi elə Həzrəti Həvvaya da. Ona görə də onu vəsvəsə Həzrəti Adəm nəticəsində ikisi də çıxırdı oradan o baxımdan. Ərə qul tabi olan xanım demişdi. Sonra həl ədullükə. Ədullükuma yox. Həl ədullükə yenə də deyir. Amma gəlir nəticədə fəəkəla minha. İkisi də gedir. Yəni Adəm əleyhissalam lideri idi, vəliyullah idi, höccəti idi. Həzrət Həvva da ona tabe idi. İndi maraqlıdır ki, Həzrət Həvva salamların tövbəsindən siz harasa bir şey eşitmisiniz? Yox. Mən də oxumamışam, rast gəlməmişəm. Mövzu o deyil də Seyid. Yəni Allahın vəlisi idi söhbət. Allahın. Mən nənəm müdafiə elədim, qalanı siz dediniz. Çox gözəl mövzulara toxundu. Orada əslində o ayə orada bir dənə mövzu mənim zehnimdən çıxacaq da siz indi mənə yaşlı adam olmusunuz, özünüzə baxın. O Həzrəti Adəmin tövbəsi özü də bir dənə məktəbdir. Hacı o tövbə indi gələcək. Bəlkə də məsələn o sən gələnə mənim yadımdan çıxacaq o deyim. Bəlkə də məsələn o deyək ki, qalmaram bəla gələn. Hə, qalmaram bəla gələnə. O bir növ o özü də Həzrəti Adəmi sən demir Allah Taala xəmirin bu qədər yoğurdu, bu qədər qurutdu, bu qədər ondan sonra palçıq yapışqan oldu, nə oldu, nə oldu, nə oldu. Ondan sonra gəldi bəlkə hələ biraz da bişməyə ehtiyac var imiş. Biraz da məsələn deyək ki, bədənin belə də bizim loru dildə desək, hələ biraz da tərbiyə, bədənin tərbiyəsinə ehtiyac var imiş. Biraz da bir də ki, məktəb dünən də mən onu dedim. Niyə dediniz ki, hacı bunu? Yəni nə üçün, nə ilə əlaqədar bişməyə ehtiyac var imiş? Yəni o kamillik yoluna çıxmaqdan ötürü bunlar da lazım imiş də. Onu o məşhur bəhsdir hacı, dünən də qeyd elədiniz. Onda oradan gələn məhsurları biz necə eləyək bəs? Nə məhsuru məsələn? Ki adamı deyərlər ki, nə oldu? Allah Teala Quran-ı Kərimdə Adəm əleyhissalamı o tərəfə rüsva eləyir, bu tərəfə rüsva eləyir. Sən də möcüzə eləmişmiş. Məhsur nədir? Camaat başa düşmür məhsur. Yəni o problemlər, o inqutlar, iradlar, işgallar ki var orada. Bəli, bəli. Məsələn, əgər Allah Teala əvvəldən proqram belə qurmuşsa, Allah eləmədi ki onu məsələn. Həzrəti Adəm. Ya baxın, baxın burada görün nə deyir? Deyir ki, və asa Adəmu rabbahu fəğava. Bəli. Günah elədi. Yəni o əqli günahdır. Tərk övladı hər nədir, hər nədirsə, yəni Quran-ı Kərimdə öyrə çöyrə onu deyir də. Düzdür, sonra deyir sümməctəbahu rabbuhu fətəbə aleyhi və həda. Həvanın mənası Seyid, məncə qıraqda məsələn ma zəllə sahibikum və ma qəva. Sizin peyğəmbəriniz nə zəllə, nə özü azmadı. Azmayıb, nədir ma qəva? Qıraqdan da ona azdırılmayıb. O Həzrəti Adəmə qəvanı nisbət verməkdə bəlkə o şeytanın tərəfəsindən olsun, hər nədirsə. Yəni görə. Fakt budur ki, məsələn bu burada onun məhsuru belədir ki, məsələn deyər Həzrəti Adəm əgər elə Allah deyənlə tam şəkildə davam eləsəydi, Allah vaxtı gələndə özü çıxarsaydı onu, desəydi ya Allah bismillah gəl başla əkməyə, biçməyə məsələn, onda o şey gəlməyəcəkdi. Amma o ki, siz deyirsiniz, əvvəl axır olacaqdı, Adəm əleyhissalam tələsdi. Belə deyirsiniz. Dünyaya gəlsəydi o çətinliklərdən olacaqdı, onsuz da. Dünyaya gələcəkdi. Hər halda o irad, Gələcəkdi irad, dünyaya. irad olaraq qalır da. Hacı. Dünyaya Yəni ki, gəlməli idi də, Biz onu gəlməməli məsələn idi. iddia edə bilmərik ki, Məsələn, mütləq biz orada olmalı. qalsaydı Həzrəti Adəm, ondan indi biz buğday, bizim yaşlı arvadlar, nənələr bir dənə də söz deyirdi. İndi Allah Adəmə kömək olsun. Behiştdən çıxmasaydı kim idi buğday əkən, arpa əkən, toyuq Niyə? saxlayan? Olmazdı ki, məsələn, övliyalar necə yaşayırlar? Özləri bizim aramızdadılar. Amma bərzəxi bədənləri ilə kef eləyirlər. O bildim, amma buğda da əkirlər. Yox, Olsun bilirsiniz da, necədir? nə? Yəni elə bir qanun yoxdur ki, Allah təbarək və təala desin ki, sən əbədi olaraq burada qalacaqsan, sənin ümumiyyətlə həyat proqramı burada olacaq. Elə bir qeyd yoxdur Quranda. Nə o tərəfi var, nə bu tərəfi. Əksinə, deyir ki, fil ərzi xəlifə, qeyd budur ki, Allah Taala'nın məqsədi onu yerə, Sübhane onu onu yerə deyir, gətir, hə. yerə gətirməkdir. Ayətullah Subhanə ilə onunla istidlal edir ki, deyir İnni cailün fil ərzi xəlifə. Xəlifə. Hansı behiştdən danışırıq biz? Deyir fil ərzi. Yaxşı, Yox, fətəşqa deyir axı burada, narahat olacaqsan. Çətinliyə düşəcəksən də. Yoxdur, Allah Taala deyir fətəkuna minəz zalimin, fətəşqa. Tez olacaq da, yəni məsələn o. Yox, zülm eləyirsən, əziyyət çəkəcəksən, Yaxşı, bu- yesən. Hə. Deməli, bir məsələ mübahisədən Aran saxlayıram. Şey, Yəni o mövzular, həqiqətən də iki başlıdır da. Yəni o da çıxır, bu da çıxır, amma əsas məsələ biz elə düşünməməliyik ki, əgər Həzrəti Adəm o günahı etməsəydi, o buğdanı yeməsəydi, yox, yerə gəlməyəcəkdi. Mütləq onu yeməli idi ki, yerə gəlsin. Allah Taala onu Yəni deyəcəkdi ki, ya adam, uzaqlaşır, bəsdir daha, səni O çotan oxuş. Gedək biz. Hətta onu da deməsəydi. Yəni əstəğfurullah, biz ilahi elmə, hikmətə malik deyilik ki, Allah nə eləyərdi? Allah çarəsiz olmazdı ki. Başqa bir variant var imiş də, bundan gözəl həyatlar var, həyat təyyibə var filan var. İndi Hacı, Taha surəsinin o ayəsində çox insanşünaslıq baxımından çox dərin bir bilgiyə biz sahib ola bilirik də. Yəni bir insan nə qədər komfort zonada olsa da, komfort halda olsa da, maddi və mənəvi nemətlərdə qərq olsa da, yenə də bəzi şeylər var ki, onun ruhunun tələbləridir. Bu rahatlıq onu qane edə bilmir. Onun ruhu o qədər genişdir. Manzara axtarır. O qədər böyükdür ki, o mütləq o axtardığını tapmalıdır. Mən onu deyirdim. Bəli. Bayaqdan məsələn Hacı o məsələyə toxunur. Yəni fərq eləməz o bu cənnət axır mən deyənə gəldim. Yox, yox, mən qəbul edirəm onu. Sanın mən deyəndə qəbul edirəm. Yəni bu cənnətdə olsun ya başqa bir cənnət, o mövzu o deyil. Mövzu odur ki, yəni Adəm peyğəmbər bunu axtarırdı. Bəli. Bunu istəyirdi. İblis də gör onu hansı yerdən vurdu. Bir dənə o yerdən vurdu ki, o onu istəyir. Quranda Həzrəti Rəsulullaha demir, sən gəzirdin göyə baxırdın ki, bunun mənası nə idi? Qəd nərə təqəllübə vəcihə fis-səma. Həzrəti Peyğəmbərə də o bəhs eləmirdi. Yox, aydındır. O onun hətta məsələn bu boyda məsələlərlə ki, gözləyirdi təzə hökm gəlsin, təzə ayə gəlsin. Bəli, bəli, bəli. Onlar hamısı yəni insan məsələn bəzən görürsən biz Samir müəllim, mən bilən misin nəyi demək istəyir? Bu həl ədulluka əla şəcərətil xuld var ha. Adəm əleyhissalam nə istəyirdi? Əbədiyyət. İblis əbədiyyətin əksini ona əbədiyyət kimi utdurdu. Bəli. Yəni sən əbədiyyət istəyirsən, əbədiyyət istəyirsə yerə yeməyəydi. İblis dedi ki, yesən əbədiyyət qazanacaqsan. Yəni həmişə bizim istəklərimizin saxtasını düzəldib verir bizə. O iblisin işidir, onu demirəm. Yəni insan o vaxt qane olur ki, əldə etdiyi bu imkan əbədi olsun. Məsələn, insan elə bu dünyada insan nə üçün çalışır? Nə istəyir ümumiyyətlə? Onu istəyir ki, mənim imkanım olsun, güzaranım olsun, evim, eşiyim, maşınım, nə bilim, xidmətçiyim, filanım, komfort bir zonam olsun. Sonra nədən narahatdır? Yox, bunlar əldən çıxmasın. Axıra qədər bunlar mənimlə olsun. Hətta deyən ki, axıra qədər istəyirəm ki, məsələn, övladlarıma da qalsın. Elə deyil. Yəni, bunun içində, bu komfortun içində də hansı bir əbədiyyəti axtarıram, daimiliyi axtarıram. İnsanın axtardığı bir şey odur. Və Adəm Peyğəmbər ki, o cür komfort zonada həm maddi, həm mənəvi nemətlərdə qərq olmuşdu. Amma o yenə ürək O istəyən ürək deyil. istəyən deyildi. Mənəvi Onun nemət ruhu o ona deyildi. qani deyildi. Yəni mənəvi neməti ona Allah vermişdi. Amma Allah bunun fitrətində özün qazan, özün Deyəsən, gətir, özün deyəsən bərpa belə elə. yenə belə çıxır ki, iblisin günahı zadı yoxdur, hə? Yox, Adam iblisin əleyhissalam. günahı var. İblisin günahı var. İblisin günahı odur ki, yəni Öz yalan işinə yalan dedi, qarışmadı. yalan dedi, Yalan onu dedi, azdırdı evet. filan dedi. Yəni, Əks bir günahı orada idi ki, səcdə eləmədi Hə, əvvəlcədən. əks bir yerə sən bayaq sən dedin də elə onu. Yəni ki, əbədi olmayan bir şeyi əbədiyyət kimi göstərdi. Yalan danışdı. Amma məsələ odur ki, o gördü ki, Adəm nə istəyir? Onu o yoldan vurdu, o yerlə, onun o Həm də zəfini tapdı. istədiyi tərəfdən də. Belə məsələn İmam Sadiq əleyhissalamdan hədis var ki, deyir şeytan sizə 99 dənə Allah bəyənən və özü istədiyiniz əməli təlqin eləyər, sizə elətdirər onu. Sonra 100-cüsü öz istədiyi olar məsələn. Bəli, bəli. Ki o 9 oradan pilləkən kimi O istifadə eləyər. Şam odunun içində yem verir, yem verir, Bəli, yem bəli. verir ki, axırda onu salsın. Hə. Yoxsa məsələn birbaşa gəlib şeytan özü adam da görmüşdü də şeytan ondan düşmənçilik elədi, məsələn səcdə eləmədi filan bəsməkan. O cürə. Bizim nə qədər vaxtımız var? Tamamlanır deyəsən. hə. Tamamdır. Hə. Çox gözəl, şirin mövzular idi. Həqiqətən Qaldı, də qaldı, bizim bizim. bu qaldı, hə? Qaldı xeyli. Var, Qaldı sizdə 5 sabah da dəqiqə vardır. davam eləyə bilərik. 5 dəqiqədən seyr eləyəcək. Bu boyda Allah Teala Quran-ı Kərimdə Sabah o varsınız da tərəfdə yenə. yazır, bu tərəfdə yazır. Siz yenə sabah varsınız da İnşallah. Davam eləyərsiniz. Siz də gələrsiniz. Siz də gələrsiniz inşallah. Vaxtınız olsa inşallah İftara, gözlərik sizi. iftara baxarıq. İnşallah. Allah qəbul eləsin. Allah qəbul eləsin. İnşallah. Çox sağ olun. Təşəkkür edirəm Hacı Seyid. Təşəkkür edirəm. Var olasın inşallah. Hamınızı Allaha tapşırırıq. Çox sağ olun. Təşəkkür.